Əyyam-ı Fatimiyyənin əməlləri, vəzifəmiz və tarixi haqqında məlumat əldə etmək istəyənlər izləsin. Bismillahirrahmanirrahim. Xanım Fatimə Zəhra salamullah əleyhə kimdir? Peyğəmbərin qızı salavatullah əleyhin, Həzrət Əli əleyhissalamın həyat yoldaşı İmam Həsən, İmam Hüseyn və Həzrət Zeynəbin anasıdır. Xanım Fatimə Zəhra bu cür böyük övladlar yetişdirib. Həmin övladlar haqqında bu gündə danışılır. Xanım Fatimə Zəhra salamullah əleyhanın şəhadət günlərini Peyğəmbərdən 40 gün sonra, 75 gün, 95 gün və hətta 6 ay sonra da deyilir. Amma ən çox tanınan, məruf olan 75 və 95 gündür. Yəni, Peyğəmbərin şəhadətindən 75 və 95 gün sonradır. Ki, 75 ilə 95-i daha çox qeyd edirlər. Bir səhv məlumat ki, çoxları arasında yayılıb, elə bilirlər ki, Əyyam-ı Fatimiyyə 20 gündür. Xeyr, Əyyam-ı Fatimiyyə 6 gündür. Hansı 6 gündür? Cəmadül əvvəl ayının 15-i, 16-sı, 17-si, yəni dekabr ayının 17-si, 18-i, 19-u. 95 günə çatanda isə eləyir yanvar ayının 5-i, 6-sı, 7-si, Cəmadül Sani ayının 3-ü, 4-ü, 5-i. Dediyim kimi, Peyğəmbər salavatullah əleyhin şəhadətindən 75 və 95 gün sonra 75 gündən hesablayırlar 3 gün, 95 gündən də 3 gün hesablayırlar. İndi bu fasilə arasında, məsafə arasında 20 gündür. 20 gündə hər kim istəsə qeyd edə bilər, amma əsas Əyyam-ı Fatimiyyə bu 6 günə deyilir. Əyyam-ı Fatimiyyədə oruc tutmaq olar. Əgər qəza orucunuz varsa, qəza niyyətinə oruc tutarsınız. Qəza orucunuz yoxdursa, savab, müstəhəb niyyətinlə oruc tuta bilərsiniz. Niyyət etməyin qaydası da səhifədə paylaşılıb. Nə cür niyyət etməli? Əyyam-ı Fatimənin əməlləri və vəzifəmiz. Vəzifəmiz bundan ibarət ki, mahnıya qulaq asmayaq, toy etməyək, toya getməyək, şənlənməyək, bu günlərin hörmətini saxlayaq, qara geyinək, xanım Fatimə Zəhra salamullah əleyha haqqında məlumat toplayaq, elm öyrənək, kitab oxuyaq, o xanımın necə bir böyük məqama sahib olduğunu dərk eləyək, anlayaq, kim olduğunu araşdıraq və onun getdiyi yolla gedək. Xanımlar üçün xanım Fatimə Zəhra bir örnəkdir, nümunədir ki, xanımlar onun getdiyi yolla getsin. Hər kim onun getdiyi yolla getsə, Allahın sevdiyi bir bəndə olacaq. Daha sonra xanım Fatimə Zəhra salamullah əleyha haqqında videolar, şəkillər düzəltmək, paylaşmaq, statusa qoymaq, bu günləri yaşatmaq, dəyərini xalqa, cəmata çatdırmaq, ehsan vermək, evdə, Hüseyniyyədə, məsciddə məclis keçirmək, 5 nəfərlə, 3 nəfərlə, 10 nəfərlə roza məclisi, mərsiyə bir məclisi, moizə olsun xanım Fatimə Zəhra haqqında. Çox savabı var, xeyri var, bərəkəti var. Yeni il haqqında çox sual verirlər. Bu barədə səhifədə post paylaşılıb. Baxın, yemək niyyəti ilə insan öz ailəsi ilə yığışıb, təzə ilə daxil olacaq. Oturur ailəsi ilə yemək yer. Bəli, bu niyyətlə qeyd eləmək olar, yemək yemək olar. Heç bir problemi yoxdur. Amma postda dediyimiz şərtlərə, qaydalara əməl edin, riayət edin. O postda da mütləq baxın, bu bizim bayram deyil, xristiyanların heç... İncil kitabında belə bu bayram haqqında heç bir məlumat yoxdur. Biz nə qədər ki, yadellilərin bayramına dəyər versək, onları təbliğ etsək, öz bayramlarımız sual altında olacaq. Öz bayramlarımızın rəngi azalacaq və yeni ildə günahlar, fəsadlar çoxalır, zinanın sayı artır, şərabxorluq, pivə, arağın bu günahların sayları daha çox artır. Ətraflı opusda qeyd olunub. İnşallah bu Əyyam-ı Fatimiyyədə xanım Fatimə Zəhra haqqında gözəl postlar olacaq. Xanım Fatimə Zəhranın şəhadəti haqqında, fədək haqqında, ona atılan şübhələr haqqında, xanım Fatimə Zəhranın namazı haqqında postlar olacaq. Əgər sualınız varsa, rəy bölməsində soruşa bilərsiniz. Ya Əli, Allah amanında, ya Fatimətü Zəhra. Əgər ailə məsələləri... Fərdi inkişaf və zihninizdə olan şübhələrə cavab tapmaq istəyirsinizsə, qeyd olunan kanallara abunə olun.